İsmail rayon sakini 2. qrup Hərbi Əli Xalqov Tural Nuru oğlu redaksiyamızə müraciət edərək bildirir. Axşı regional qaz istismar idarəsi İsmaili xidmət sahəsi 15 dekabr 2023-cü ildə mənə bildiriş göndərdi və həmin bildirisə yazılmışdı ki, mənim abuna borcu kimi 111 manat 8 qəpik borcum var. Və sonradan eyni gündə eyni tarif üçün daha bir bildiriş göndərdilər. Orada da 146 manat 68 qəpik borcum olduğu göstərilirdi. Mən həmin məsələ ilə bağlı İsmaili xidmət sahəsinə olub bunun nə olduğunu soruşdum. Onlar mənə bildirdi ki, mən limiti keçmişəm. Ancaq hansı ki, mən 19 dekabrda 10 manat ödəniş etdiyim üçün limiti keçə bilməzdim. İsmaili rayon qaz xidməti sahəsi faktiki məndən 20 manat artıq oğurlamış kimi aldı. İndi görün bunlar hər ay hər abunəçidən 10-20 manat arası artıq pul alanda milyonlarla pul edir. Hansı ki, Azərqaz əhalinin cibinə girir. Mən dövlət başçısı Cənab İlham Əliyevdən xahiş edirəm ki, bu xidmət sahəsi haqqında ölçü götürsünlər. Ona görə ki, İsmaili qaz xidmət sahəsi bizi və biz vətəndaşları dövlətimizdən, dövlət başçımızdan narazı salır, deyə şikayətçi bildirir. Hörmətli izləyicilər, xahiş edirəm, yayımı bəyənin, paylaşın, kanalımıza abunə olun. Ümumiyyətlə, Axşu Regional Qaz İstismar İdarəsi və İsmaili xidmət sahəsi haqqında son vaxtlar çox şikayətlər daxil olur. Bu deyilənlərin nə dərəcədə real olub-olmadığını biz araşdırmalarımızdan sonra sizlərə təqdim edəcəyik. Gəlin indi həmin şikayətçinin müsahibəsini öz sözlərlə dinləyək. Buyurun, izləyin. Mən Xalıqov Tural Nuruoğlu, İsmaili rayon sakini, 2-ci qrup Hərbi Əli. Mənim şikayətim İsmaili rayon Azərqaz Açıq Səhmdarlıq Cəmiyyətdəndir. Deməli, mənə belə bir çek gəlib, xəbər, bildiriş gəlibdir. 15-12-ci ay 2023-cü ildə 111 manat 8 qəpik, eyni tarixdə 15-12-ci ay 2023 tarixində 146 manat 68 qəpik mənə, yəni abunə borcu kimi gəlib. Mən bunu əldə elədim və getdim bugün İsmaili rayon Azərqaz Açıq Səhmdarı Cəmiyyəti olan əməkdaşı ilə görüşdüm və çekləri onlara təqdim elədim ki, bu necə ola bilər də, yəni ki, eyni tarixdə iki cürə məbləğ gəlib mənə. Onlar mənə bildirdilər ki, burada 178 kod var, sən limiti keçmişsən. Və mən evə gəldim, hesabladım. Ayın 15-i mən 10 manat ödəniş eləmişəm. Yəni limitdən düşüb aşağı ödəniş eləmişəm. Və nəticədə burada özünüzdə qeydiyyat aparmışsınız. Bəli, bəli, qeydiyyat aparmışam. Deməli 146-dan 168 manat çıxmışam. Yerdə qalıb 34 manat 8 qəpik. Ayın 15-i, 12-ci ay 2023-cü ildə deməli 19 gün eləyir. 15-dən bugünkü günə qədər, 9-una qədər 19 gün eləyir. Və bunu 20 qəpiyə vurmuşam. Yəni limit, əgər bunlar nəzərdə tutulur ki, limiti keçmisənsə, 20 qəpiyə vurmuşam, bu 3 manat 80 qəpiyə eləyir. Yəni bu bunların limitidir. Və 34 manatdan, əsas məbləğdən 34 manat 10 qəpik ödəmişəm mən. 10 manat ödəmişəm, yerdə qalır 24 manat. 24 manatdan da 3 manat 80 qəpik, yəni bu nəzərdə tutulan limiti çıxanda 20 manat 20 qəpik qalır. Yəni faktiki odur ki, İsmaili rayon Azərqaz Açıq Səhmdarlı Cəmiyyət mənə burada 20 manat, yəni oğurlanmış kimi sayılır. Yəni məndən 20 manat oğurlayır və ən pisi odur ki, yəni bir mən deyiləm, yəni bu Azərqazın istifadəçisi, qaz istifadəçisi tək mən deyiləm. Mənim kimi minlərlə, milyonlarla abunəçisi var, hər rayonda, hər regionda bu abunəçilər var. Və hər abunəçidən, hər dəfə saxta yolla, oğurluq yolla 20 manat, 30 manat, 10 manat, yəni bunlar limiti keçmişsən kimi yazarlarsa, yəni bunlar milyonlar oğuruyorlar. Yəni bunlar bayaq da sayğaca fikir verirəm. Keçən il deməli, keçən ilin səhv eləmirəmsə may ayında mənim sağlam, heç bir səbəbsiz olmadan sağlam sayğacımı İsmaili Azərqaz Açıq Səhmdar Cəmiyyətinin əməkdaşları heç bir səbəb olmadan sayğacları dəyişirik adı ilə sağlam sayğacımı götürdülər. Yerindən tamam işlənmiş, istifadə yararsız bir sayğac qoydular. İndi mən bayağı çölə çıxdım, sayğaca baxıram, evin bütün qazlarını bağlamışam.
Bütün qazda evə, yəni sayğazdan qaz gəlmir. Amma sayğazı qoşduğum anda sayğazda fırlanma gedir. Yəni hissə hissə fırlanma. Və bu da nəticədə mənim ziyanıma gedir. Yəni dövlətdən itirmir. Dövlət burada qazanır. Yəni dövlət deyəndə yəni Azərqaz qazanır. Oğurluq yolundan qazanır. Mən isə itirirəm burada. Mən hal-hazırda heç bir yerdə işləmirəm. Mən ikinci qrup hərbi əliləm. Heç bir yerdə işləmirəm. Pensiyamdan başqa, yəni mənim başqa bir gəlirim yoxdur. Belə acgöz, belə oğru bir təşkilatlarım da ki, hər dəfə məndən 20, hər ay məndən belə 20 manat, 30 manat, 10 manat belə oğurlanmaqları, yəni mən başa düşmürəm də, yəni bu necə ola bilər? Yəni dünyanın inkişaf elədiyi bir dönəmdə yaşayırıq. Dünya günü-gündən inkişaf eləyir, hər gün yeniliklər çıxır, vətəndaşın iqtisadi inkişafına görə hər dəfə bir yeniliklər çıxır, dövlət başçısı hər dəfə vətəndaşın regionları iqtisadi inkişafına dair hansısa bir proqramlara vəsait arayır, milyondan ayrılır. Lakin belə oğru bir cəmiyyətlər ölkə başçısının vətəndaşın gözündən salmaq üçün, vətəndaşla ölkə başçısının arasında nifaq salmaq üçün belə yollara əl atırlar. Mən buradan fürsətdən istifadə edib ölkə başçısı cənab prezidentə müraciət etmək istəyirəm. Cənab prezident, siz çıxışlarınızın birində qeyd etmişdiniz ki, Milli Məclisdə çıxışlarınızın birində qeyd etmişdiniz ki, bəzi qurumlar var ki, sizinlə vətəndaş arasında narazılıq salırlar, sizi vətəndaşın gözündən salırlar. Vətəndaş olaraq mən də bu vətəndaşın bir ölkənin bir vətəndaşıyam və mənim iki oğul övlad böyüdürəm. Sabah onların hər biri bir əsgərdir, vətənin keşiyində duracaq. Sizinlə vətəndaş arasında olan güclü bağlılığın bariz nümunəsi olaraq 30 illik işğalı 42 günə həll edən Azərbaycan xalqı həmişə kimi sizin yanınızdadır. Yəni o müharibə ərəfəsində və ondan başqa hər bir uğurlarınızda, hər bir ölkənin bir uğurunda sizin ölkənin və vətəndaşın iqtisadiyyatına verəcəyiniz, vermək istədiyiniz hər hansı bir işdə vətəndaş həmişə sizi dəstəkləyib, həmişə sizin yanınızda olur. Və mən də vətəndaşım, mən də bir vətəndaş olaraq sizi dəstəkləyirəm. Amma həmən o 42 günlük müharibədə biz xalq olaraq, milyonlar olaraq sizin yanınızda olduq. Milyonlar olur. Amma belə oğru bir cəmiyyət, Azərqaz və onun kimi oğru bir cəmiyyətdir ki, hansı ki vətəndaşdan oğruyurlar, milyonlar qazanırlar, amma vətəndaş itirir. Biz bizim yenə deyim, sizdən başqa, yəni belə deyək, göydə Allah, yerdə prezidentimiz var. Sizdən çox xahiş edirəm ki, yəni məni də və məni kimi bir çox belə milyonlarla vətəndaşı azlığın ayağına verməyəsiniz. Sizdən çox xahiş edirəm. Yəni biz milyonlarıq, biz həmişə də sizin yanınızdayıq. Qarşıda da seçkilər gəlir. Biz həmişə kimi sizin yanınızdayıq. Xahiş edirəm, milyonları azlığın ayağına verməyin. Bunlar Azərqaz və onun kimi bir çox belə oğru bir cəmiyyətdə həmişə vətəndaşlardan oğruyu və vətəndaşla prezident arasında narazılıq yaradır. Mən sizdən çox xahiş edirəm, müraciətimi nəzərə alasınız. Mən ümidvaram ki, inşallah siz bu müraciətimi nəzərə alaraq bir tədbir görəcəksiniz. Aydındır, təşəkkür edirik. Hörmətli izləyicilər, xahiş edirik ki, yayımı bəyənin, paylaşın, kanalımıza abunə olun. Vətəndaşın müraciəti çox yerində olan müraciətdir. Dövlət başçısı cənab İlham Əliyev bəli, dəfələrlə çıxışında qeyd edib ki, bölgələrdə baş verən qeyri-qanuni məmur özbaşınalıqları ilə bağlı yerlərdə əgər bunların həllinə nail ola bilmirsinizsə, siqnal verin mənə, ən müxtəlif yollarla, kütləvi informasiya vasitələri, sosial şəbəkələr vasitələri ilə və s. qanuni vasitələrlə mənə siqnal verin. Bu da bir siqnal sayıla bilər və inanırıq ki, cənab prezident bu məsələ ilə bağlı öz tövsiyələrini, öz tapşırıqlarını verəcək və inşallah yerlərdə də hətta heç prezidentə çatana kimi də çox dövlət qurumları var ki, öz işinə həqiqətən vicdanla, ləyaqətlə yanaşır və inanırıq ki, onlar bu məsələni diqqətə alacaqlar və tədbir görəcəklər və bu vətəndaşın pozulmuş hüquqları bərpa olacaq. Sağ olun, sağlıqla qalın.